Ben bir mesela görüyorum ki Rusya tarafından tabii ki Rusya mesela tarih boyu bu bölgede münaqişənin olmasında maraq oldu ve hem sərhəd hem de diğer meselelerde çünkü daha çok öz hakim rolunu koruyor. Lakin yeni bir reallık da ortaya çıkıp ki 10 noyabr razılaşmasından tutmuş o cümleden 11 yanvar ve 26 noyabr Soçi razılaşması, məhz Rusiyanın vasitəsilə əldə olunan razılaşmalar zirve edilmediği müddətdə Rusiya bütün bölgedeki əsas alternatif əsas vasitəsilə alternativlər ortaya çıxıb. Çünki Azərbaycan tərəfi də yəni tarix boyu, uzun ömür boyu gözləyən deyil, konkret razılaşmalara bunun icrasını tələb edir. Əgər Rusiya masasında əldə olunan razılaşmalar icra edilmirsə, yəni biz bunu Brüssel variantını gördük, yəni alternativ vasitəsilə ortaya çıxıb. Bu baxımdan fikrimcə Rusiya tərəfi artıq yəni bir ən azından müəyyən bir irəliləyiş əldə etməyə məcburdur. Bu istər 10 noyabr razılaşması ilə bağlı olsun, istər sərhədlə bağlı. Çünki əgər bu olmadığı müddətdə təbii ki, burada bir məqam da əlavə edim ki, Ukrayna cəbhəsində aparılan müharibə indiki situasiyada Rusiyanın əlini bu bölgədə zəiflədib. Yəni Rusiya əvvəlki qədər aqressiv mövqe sərgilə bilmir. Çünki beynəlxalq geosiyasi şərtlər dəyişib. Və indi daha çox bu bölgədə mövqeyini qorumaq üçün razılaşmaların icrasında maraq aldım. Bu baxımdan fikrimcə sərhədlə bağlı məsələ də Rusiya irəliləyişindən ayrılmağa çalışacaq, amma öz vasitəsiliyindən. Və bu da təbii ki, 10 noyabr razılaşmasındakı 4-cü bəndin, yəni erməni qoşunların Azərbaycan ərazisindən çıxmasını aktuallaşdıracaq. Bunun fonunda Ermənistan müxalifətinin son vaxtlar keçirdiyi aksiyalara, yanaşmalara baxdırdı. Ermənistan müxalifəti gözləyirdi ki, yəni, ümumi tarix boyu olan bir baxış var ki, Rusiya Qarabağdakı qondarma separatçı terörçü rejimi qorumalıdır. O cümlədən Ermənistan mövqeyini qorumalıdır. Bu kontekstdə aksiyalar keçirməyə çalışırlar və hesab edirlər ki, Moskva görüşündə belə demək mümkünsə Putin Paşinyanın məhz o Qarabağla bağlı son açıqlamalarını dəyişdirəcək, hansı ki Azərbaycanın təqdim etdiyi 5 prinsipi qəbul edir və sülh müqaviləsindən bağlı. Bu da ərazi bütövlüyünün tanınması ilə bağlıdır. Onlar gözləyirlər ki, bu Putin təsir edə biləcək, lakin bir reallıq budur ki, bütün tərəflər, yəni hər iki tərəf, Qərb və Rusiya öz vasitəsiliyi üzərində mübarizə aparsa da, hər iki tərəfdə qəbul edilən bir məsələ var, Azərbaycan ərazi bütövlüyü. Çünki bu müharibədən sonra yaranmış reallıq budur. Bu baxımdan Ermənistan müxalifətinin içindəki, yəni Ermənistan müxalifətinin etirazlarının artıq müəyyən belə demək mümkünsə artıq son vaxtda sülh məramları, o cümlədən Rusiyaya qarşı da müəyyən bir çağırışların olduğunu görürük. Bu təbii ki həm də keçmiş Qarabağ klanının daxilindəki parçalanmadır. Çünki fikir verirsiniz, son vaxtlar Artur Vanesyan çıxış edir, hansı ki Serseksiyanın bir yerdədir. Robert Koçaryanın komandası isə ayrıca çıxış fəaliyyət göstərir məhz bu məsələdə. Çünki onların özləri də bu prosesdən müəyyən bir xal qazanmağa çalışırlar. Amma burada bir vurğunu da qeyd edim ki, Serseksiyan komandası, yəni Artur Vanesyan nə qədər bu məsələlərdə Rusiya ilə birlikdə hərəkət etdiyi görünsə də, Robert Koçaryandan daha zəifdirlər Rusiya ilə əlaqələr baxımından. Onlar daha çox qərbdəki erməni diasporuna yaxın görünürlər deyə düşünürəm. Və son prosesdə, yəni son olaraq bu Brüssel görüşündən başlanan proses, o cümlədən Moskva görüşü, öncəsi və sonrası yaşananlar Ermənistan daxilindir. Demək əsas verir ki, bu həm də Rusiya qanadı ilə, Rusiyanın dəstəklədiyi müxalifət qanadı ilə qərbdəki erməni diasporunun dəstəklədiyi qanad arasında da bir mübarizə metodudur. Yəni həm də Artur Vanesyanın önə çıxması, Serseksiyanın önə çıxması bunu göstərir. Aha, Asibəsən, maraqlı. Fikrimcə, Aha, bəli, buyurun, davam edin. Yəni fikrimcə bu yaxın dövrdə bu razılaşma ümumi fikrimi yekunlaşdırdım ki, yəni razılaşmalarla bağlı nəzərə baxımından kifayət qədər bizim xeyrimizə görünür, amma praktiki baxımdan mütləq şəkildə yəni müəyyən bir problemlər gözlənilir həm sərhəddə, həm Qarabağın içində. Çünki nə qədər dediyim kimi hər iki tərəf həm Brüssel razılaşması, həm Rusiyanın əldə etdiyi vasitəsilə əldə edilən razılaşmalar nəzəri baxımdan xeyrimiz olsa da, bu iki tərəf, iki cəbhənin apardığı mübarizə və bu mübarizədə Ermənistan tərəfini